Azərbaycanda pensiyalar yenidən artdırıla bilər. Buna səbəb Sosial Sığorta haqqında qanunə edilən dəyişiklikdir. Yıllık naxçasında Dövlət Sosial Müdafiə Fondunun sərbəst vəsaitləri investisiyalara yönəldiriləcək. Yəni fondun gəlirləri xərclərindən çox olarsa, əldə qalan sərbəst kapital əlavə gəlir mənbəyinə çevriləcək. Bu həm pensiyalar, həm də pensiya kapitalının artımına şərait yaradır. Dövlət Sosial Müdafiə Fondunun idarəetiminin sədri müavini Zəkan Mirzayev İctimai televiziyə bildirib ki, bu əməliyyatların qanuni uyğunluğuna, şəffaflığına, gərliyinə, maliyyə və əməliyyat risklərinə nəzarət etmək üçün Həmkəvəlinin Sosial Müdafiə Nazirliyi ilə investisiya şurası formalaşdırılır. Hansı digamətlərin investisiya yönəldiriləcəyi, hansı hədəflər müəyyənləşdiriləcək, maliyyə və əməliyyat risklərinin nədən ibarət olacağı ilə bağlı investisiya şurası hər il bir dəfə investisiya sənədini təsdiqləyəcək. Yeniliklərdən əlavə əhalini sevindirəcək təkliflər də mövcuddur. Əhalinin istəyini nəzərə alaraq Pensiya kapitalının fərqli istiqamətlərdə istifadəsi nəzərdə tutulur. Millət vəkili Vüqar Bayramov bildirib ki, səhiyyə xidmətini almaq, kommunal xidmət ödəmək, kredit təşkilatları olan vətəndaşların borcunu ödəmək üçün pensiya kapitalının bir hissəsinin bu istiqamətə yönəldilməsi məqsədə uyğun olardı.